hadi. Ha? Bəs bilmirdin kimin evine gelmişsin? Başa düşmürdün kimle danışırsan? Yox, bax, bıraxa bilmeyeceğim. Çünkü bıraksan, gideceksen şikayet eləməyə. Onsuz da şikayet eləyə bilməyəcəksiniz. Çünkü heç bir sübutun yoxdur. Dertten olup yaman ayrı. Yalan deyirsən. Məni qorumaq üçün belə deyirsən, bilirəm. Yox, Orxan. Düz olan budur. Nədir düz olan? Bu qədər şeyler elədim, mən səndən əl çəkmədim. İndi deyirsən ki, get öz həyatını qur. İnsan hər şeyə öyrəşir. İndi hislərin səni halladır, sən düzgün qərar verə bilmirsən. Əslində bu sevgi deyil. Sevgi deyilsə nədir bəs? Hə? Orxan, qovuşulmayan hər şey daha maraqlı olur. Yəni sən hələ... Əsiz sevgili tapacaqsın. Reyhan, onlar mən yerimə danışıb, mən yerimə qərar verməyəsən. Mən sən yerimə qərar vermirəm, Orxan. Elə mənim üçün də düz olanı budur. Sən üçün düz olanı mənim olmamağımdır. Orxan, mən bu həyatda bir öhdəliyim var. O da Məryəm. Kızımın xoşbəxt olmağı için elimden geleni eləyəcəm. Reyhan, ben sen xoşbəxtliyim. Kızım xoşbəxt olsa, ben de xoşbəxt olacağım. Xahiş edirəm senden Orxan, dediğimi elə. Öz hayatını qur.
bizim hem evime gel. Qeyd elədiniz? Bəli, qeyd olundu. Təşəkkür edirəm. Bəs pullar nə vaxt geri qayıdacaq? İş saatı bitməmiş hesabınızda olacaq. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, siz sağ olun. Mən bu işi bacaram da. Garantiya. Üstə gəldi oturduğun yerdə pul. Hava bul deyək mənə. Samovar çay verəcəyəm. Biraz ver. İnşallah. Çox. Əyləş qızım. Nə olub Rəşid? Bu nə sifətdir? Yaxşısan? Xeyr ola. Nə Rəşid? De danış görək. Hələ bu qədər yaxşı olmamışdım. Hı. Ata. Sən bax bu oğluna fəxr edəcəksən. Mən həmişə ümid sonda ölər deyib gözləmişəm. Bu dəfə gözləməyə dəyəcək. Rəşid, de görüm sən könüllə nə iş görürsən? Aynən, nə dəxli var? Əsas nəticə deyil. Görəcəksiniz də. Sizi saraylarda yaşadacam, ey mən. Sarayda. Mənim evim mənim üçün saraydı. O sarayda özün yaşayarsan. Ay. Hə. Belə çıxır ki, siz təzə evə köçəcəksiniz. Aynə, nə ev, ev nədir? Saray deyirəm, sənə saray. Aynə, Rəşiddir də, tanımırsan onu. Çay keçməmiş hop deyir. Hə, o var onda. Adam xəyal qurmağa da qoymursa. Çünki boş xəyalla qarın doymur. Elədir. Yaxşı. Vay Rəşid, ay Rəşid. Aygün, inana bilmirəm biz evlənəcəyik. Tələsmə. Nəyə? Evliliyə. Axı sən indi hə dedin. Hə dedimə sevgili kimi bir-birimizi tanımağa görə hə dedim. Tanıyırıq da. Yoxsa biz dost kimi tanıyırıq, dost kimi danışırıq. İndi sevgili kimi tanıyacaq. Əşi, evlənək onu da tanıyarıq. Xeyməli şey olur. Bax, elə bir insanlar var ki, dost kimi çox yaxşıdır, amma yoldaş kimi dözülməzdir. Elə qadınlar var ki, ana kimi yaxşıdır, amma qaynana kimi dözülməzdir. Yəni, insanlar statuslarına görə dəyişir. Aygün, mən necə varamsa eləyəm. Sən çox dərinə gedirsən. Elə şey olmur da. Sevgili uşaq oyuncağı deyil ki, xoşuma gəldi, aldım, yox, xoşuma gəlmədi, sındırdım, tulladım, attım. Sən özün də çox gözəl bilirsən ki, sən məni çoxdan nə istəyirsən. Mən də düzdür, gec olsa da axı sevirəm. Yəni, bu söhbəti niyə uzadaq? Xəyən, biz iş qurmalıyıq. Evlənə bir yerdə quraq da. İndi belə deyirsən də, qayğılar üstümüzə gələndə bizi bir-birimizdən uzaqlaşdıracaq. Qızım. Qızım? Sənin gözün bundan başqasını da görür? Bu yox, Zəminə xanım. Xanım, xanım o sənin gözündə ola bilər. Mənim üçün o dünyanın ən alçaq... Nahidə! Nədir? Mən niyə çağırmırsan bura? Xeyr duamı istəyirsiniz? Anamın atdan dırnağı da deyil bu. Gör, kimə dəyişmirsən, mənim anamı? Müqayisə belə eləmə. Niyə? Ürək sözlərimi istəyirdiniz, deyim də mən ürək sözlərimi sizə. Gəl, gəl qardaşım, gəl. Atamın... Ögəy anamıza bax.
Gör hoşuna gelir, gör beğenirsen. Ürək sözlerimi deyim demez size. Sizi görüm heç vaxt hoşbaxt olmayasınız. Sizi görüm ömür boyu bu karara peşman olasınız. Nayda bəs deyin. Niye axı, niye? Ürək sözlerimi deyirəm de. Gelsen de verdin xeyir dua, vermirsən sən xeyir dua. Həddimi aşma. Bayaqdan susuram, ama ağın çıxardmışsan. Mən sənə imkan vermərəm zəminə ilə bu tonda danışmağa. Sənin anamın qatarı çoxdan gedib. Bəli, mən də çox peşmanam ki, onunla evlənmişəm. Sən zəminəni sevməyə bilərsən. Ama ona hörmət eləməyə məcbursan. Heç vaxt! Nayidə, qutar bu konserdi. Ata uşağı deyir ki, öz seçimidir. Xoşbəxt olsunlar. Anamın səylədikləri sən haramın olsun. Mən onun adına sizdən üzr istəyirəm. Niyə belə təhlükəyə atmışsan? Başqa yolum yox idi. Rizvan, əmindən hər gün daha çox qorxuram. Amma elə bilməyin ki, boş-boşuna boğulmuşam. Etiraf eləyək. Necə yəni? Atamı öldürdüyünü etiraf elədi. Mən də səsini yazdım. Tutduracağım. Firuzə. Hı? Səndəki o səs yazını göndər mənə. Özün də telefondan sil. Mən indidən sonra nə lazımsa özüm həll eləyərəm. Elə şey yoxdur. Özüm həll eləyəcəm. Özüm aparıb polisə verərəm. Hansı xarabadasan? Götür də bu zibili, götür! Nə olub ey yenə? Tez ol gəl! Tez ol gəl! Sual vermə! Nayda necəsən? Nədir? Nayda gözlə. Orxan sən necəsən? Tamam sən, deyə gedin. Nə gözləmirsən məni? Hələ bir soğuşursan da. Düz hərəkət eləmədin. Mən? Yoxsa sən? Əlbəttə sən. Sən niyə başa düşmək istəmirsən ki, ananla atamın arasında hər şey bitib. Başa düşdü, bitdi, qurtardı. Onlar bir də barışmayacaqlar. Atamın da ikinci şansı haqqı var. Bəs anam? Anamın niyə ikinci şansı olmadı, hə? Niyə atamdan başqası girmədi onun həyatına? Bu da anamızın öz seçimidir. Yox! O ifrit atamın həyatına girməsəydi, indi onlar barışacaqdılar. Amma indi atam evlənir! Nə? Gördün? Vüsal belə təəccübləndi, amma sən xoşbəxt onu deyirdin, ne? Nə olub, babalam? Hə? Səssiz aləmi götürüb. Nə olub?
Sen neyini sen amir? Rizvan. Rizvan. Senin sehfine göre. O kız geldi sokurdu benim evime. Dişinin dibinden. Çıkanı. Ağzına geleni dedi. Sonra da gitti. Sakitleş görüm he. Ne sakitleş? Ne sakitleş? Rizvan. Ben sana sonuncu şansı veririm. Bu senin sonuncu şansındı. Git o kızı öldür. Yoksa bilirsen de ben neyini yerim. Bilirsen de ben neyini yerim. Ben senin en zayıf nöktem var ha. Ben senin o zayıf nökteni. Sen ben şantaj edirsen. Ha! Şantaj edirem. Acep edirem. Bu senin sonuncu şansındı. Sen sonuncu şansındı. Yaxşı da yaxşı. Sen diyen olsun. Ged üzüveli bir sakit et sonra danışarız o barədə. Gönül günü koyayım sen evi şeyi. Ged üzüveli bir sonra rahat rahat oturup danışarız. Ben dediğimi elə. Yoksa senin için çok pis olar. Yaxşı qardaş, yaxşı oldu. Sən dəqiqləşdir, mən də maraqlanım. İndi baxaq görək də, əgər razı olsan bir yerdə işləyərik. Hə, yaxşı. Oldu hələlik. Of.
Deyirəm iş danışmaq, adamı inandırmaq, razı salmaq. Əməlli başlı çətindir. Elədir. Gör, neçə il mənlə çəkirəm də səni danışdırmaq, inandırmaq, razı salmaq. Görsən, nə çətin işdir. Yaxşı, zarafat eləyirəm, otur. Çay iç, dincəl biləz. Ayta, bu şirin sözləri sən deyirsən mənə. Yuxu görmürsən, elədir. Bəyənmirsiniz də mənim balamı, gül kimi balamı. Belə canfəşanlıq eləyirsən, xoşuma gəlir. Onsa sən deyirdin ki, o işdə çətinliyi, mənlik dövüm, maaş azdır. Amma indi öz işimi qurmağa çalışırsan. Yanında saxla. Heç kim gəlib, sən qapını döyməyəcək ki, gəl işdə. O qapını sən döyəcəksən, sən açacaqsan. Bax, indidən cəfa çəksən, sonradan səfasını görərsən. Bax, bir də başına yaxşı kollektiv yıx. Vay, mən qazanım, özüm yiyim, başqalarını verməyim, belə səbəbət olmasın. Yoxsa qabağa gedənməz. Bir də bu təzə işləni çox şirinləndirməsin, yaxşı. Biraz ayıq ol, ehtiyatlı ol. Deyir, az pulun az dərdi var. Çox pulun çox dərdi var. Eşitim sən, nə bunu? Nə oldu, Rəşid? Mən banka getməliyəm. Ay, bu vaxt işləmir, hara gedirsən? Rəşid, nəsə olub? Nə Sakitləşdin? Biraz. Amma Nayda çox sərt danışdı. Təqqir elədi. Günah məndə oldu. Səndə niyə? Gərəksiz görüşdürməzdim. Heç əvvəl-axır gələcəkdi də üstünə. Nayidə elədi. Anasının tayıdı da. Amma Orxan fərqlidir. Elə bil atasını oxşu. Deməzdi. Niyə? Mən atasını tanımıram. Tanıyırsın. Məni tanıyırsan. Amma onun atasını yox. Nə danışırsan? Aramızda daha heç nə gizli qalmasın. Orxan mənim oğlum deyil. Amma mənə özünə doğum ata bilər. Yəni, nəzakətin oğuldu, yoxsa övladlığa götürmüsünüz? Nəzakətin doğma oğuldu. Atası da şərəfsizin biridir. Orxan təcavüzdən doğulan uşaqdır.
Həzək hala. Sən burada nə edirsən? Reyhanla bağlı bir şey soracağım sizden. Orxan, ne olar git. Nəzakət xanım hazırlaşıb indi harasa gedir, gəlib görər. Elə Fərhad da gəlib görər. Həzək hala. Sualıma cavab almamış heç yerə gedən deyiləm. Reyhan mənə dedi ki, get həyatını qur. Ona kim nə deyib ki? Mən heç nə bilmirəm. Heç nə bilmirəm. Əgər mənə düzünü deməsəz, düz evinizə qədər gələcəm. Orxan, bax, mən deyirəm amma adım hallanmasın, yaxşı? Nəzakət xanım Reyhana dedi ki, sənə görə az qalmışdı oğlum ölə. O da ona görə ayrıldı səndə. Məni görməsin, mən getdim, sağ ol. Aha, yaxşı, gözləyirəm. Orxan, nə cəb gəlmirsən? Ana, niyə? Nə, niyə? Niyə mən həyatıma qarışsan, hə? Başa düşmədim. Nəyə başa düşmədin? Niyə gedib Reyhana demirsən ki, məndən uzaqlaşsın? Tıx, tıx xanım, o deyə gəlib sənə çatdırıb hər şeyi. Çatdırma deyə, ayrıldı məndən. Nə istəyirsən, nəysən məndən? Hə? Bura bax. Sən mənim evladımsan, hə? Əlbəttə mən səni qoruyacam. Mən Reyhandan qorumaqdansa, onlar öz sevgini göstərəsən? Hə? Onsuz da səndən heç bir sevgi görməmişəm. Heç olmasa imkan ver, Reyhan sevsin məni. Səndən bir xahişim var. Nə? Olarsan, Firuzənə telefondakı səsi öz telefonuna göndərib, onu telefondan siləsən. Yox. Könül. Mən daha sənə güvənmirəm. Nə qədər vaxt belə davam eləyəcək önə? Buna özün fikirləş. Görsən, mən ürəyimi necə qırmırsansa, inanımı necə sındırmırsansa, sənə şans verməyə də istəmirəm. Bir də ki, Firuzə o səs yazısına heç kimə etibar eləməz. Bu səs səndə qalsın. Bunu niyə eləyirsən? Çünki sən vəkilsən, ədalətlisən, arxamca iş görməzsən. Əgər mənə nəsə olsa, səsi polisə verərsən. Thank you.
gözlerimi yum gəlirəm. Alo. Eşidirsən məni? Mən dediyimi eləmək vaxtıdır. Hərəkətə keçməliyik. Kişilər belədir. Məni ora qatma. Onsuz sənə demirdim. Sən də gərək atandan elə danışmazdın da. Hələ az danışmışam, gərək başlarına elə oyun açardım. Mənə bax. Atandan ondan sonra danışmamsan. O bu dəqiqə gələcək həyat yoldaşına təsəlli verir. Nə danışım mən ondan? Zəminə gəlinli paltarı giyinəcək. Onun bu dəqiqə kəfən geyinə vaxtıdır. Gəlinlik yox. Üfritə. Acun deyirəm, bəlkə sabah künaya baxmağa gedək. Nəyə gülürsən? İnstagramda maraqlı video var, ona baxıram, görürəm. Acun, mən səndən danışam, sən Instagrama girirsən. Nə hoş olur? Buna evdə baxarsan da. Neyinirsən? Necə neyinirsən? Sevgilim, sən deyə mənə əmr eləyə bilməzsən, özü yığışdır. İsmail, mən səbr eləməkdən yoruldum. Hiç olmasa da görüm, gözləməyinə dəyərdi. Öldürdüm. Fazil?
Bundan sonra her kapı döyülen dilebileceksen Fazil'di. Ama o olmayacak. Ne danışırdın? Gel bir döy de beni. Öyle şeyler sen daha yakışı bilersen Zemine. Yakışı bilseydim senin kızına eliyerdim. Terbiyesizliğine göre. Sana aklıncı defa haberdarlık edirim. Bir de Fazil'le benim arama girsin. Ne yiyeceksen? Ha? Ne yiyeceksen? Ne yiyeceğim? Ben ya fikirleşim ben ne yiyeceğim? Aa, taptım. Orhan'a kimin oğlu olduğunu diyeceğim. Çok bizim gönül. Sen yaxşı başa düşürüm. Bu dəqiqə mən özüm də, Reyhan da bu vəziyyətdə. Reyhan imkan vermir ki yanında olum. Biz Reyhan yanında olmalıyıq. Özünü tək hiss eləməməlidir. Reyhanı başa düşmək lazımdır. Yaşadıqları o qədər çətindir ki. Elə bir də bu sirri bilsə. Onu bilsə heç dözməyəcək. Yazıq qız neynəsin? Elə bilir ki, həbsxanaya düşsə heç olmasa Eminin qatilini öldürdüyünə görə düşəcək. Amma bilsə ki, öldürdüyü adam heç Eminin qatili deyil, dəli olacaq. Alo, salam. Xanım, mən bu gün ərisinin əməkdaşla danışdım. Mənə dedi ki, hesabınızdakı məbləği sortaladım. Hörmətli müştəri, bizim bankda elə bir xidmət yoxdur. Necə yanı yoxdur? Bəs, axı özü mənə dedi ki, hesabınızdakı məbləği sortalayıram. Mənə hələ kodu da istədi, 4 rəqəmli, mən də göndərdim. Xahiş edirəm, bir dənə siz zəhmət olmasa mənim hesabıma baxın. Çünki mənə dedilər ki, pullar hesaba geri qayıdacaq. Hörmətli müştəri, hal-hazırda sizin hesabınız sıfırdır.